hazırlanıbdır. Azərbaycanın müstəqilliyi haqqında düşünməlisən. Azərbaycanın ərazi bütövlüyü haqqında düşünməlisən. Biz o ölkələrdən deyirik ki, kimisə qabağında baş verir. Sizin adınızdan bütün Azərbaycanı və Azərbaycanımın adından siz şəhid analarının hər birinin bayramını təbrik edirəm. Və Allah hər birinizə uzun ömür, can sağlığı versin. Xahiş edirəm, bir nəfər, mən deyə bilmirəm, bir nəfər könüllü şəhid anası gəlsin. Ya şəhid atası bizim tonqalımızı qalasın. Bir nəfər analardan, atalardan bir nəfər gəlsin şəhidlərimizin adına. Əziz şəhid ataları, şəhid anaları, əziz Azərbaycan xalqı, əziz gəncəllər, arzu edirəm daim ocağınız yanar olsun, daimi Allah sizə ruzi, bərəkət, can sağlığı versin. Bu tonqal ümumi cəmi şəhidlərimizin, 30 min şəhidlərimizin xatirəsinə yanır. Allah hamısının məqamını daim üzə eləsin, Allah sizlərə səbir versin. Mənim dəyərli dostlarım, mənim əziz gəncəllərim, kadrlar ola bilər ki, artıq 22-si tarixində yayınlansın. Biz bunu 21-i günü çəkirik, lent alırıq və kadr ardında gördünüz, günləmə əqiqətən də çox böyük bir təşkilatçılığa sahib oldu bu qardaş, təşkilatçılıq elədi bu qardaş. Günləri bayram günündə, 44 günü Vətən müharibəsində, həmsinin 1-ci Qarabağ döyüşlərində şəhid olan şəhid ailələrisi üçün bir iş gördü, büyünlərin böyük bir təşkilatçılıq həyata keçirdi və kadrlardan da gördünüz, tək başına deməyək,
değerli qardaşlarımızın, qazi qardaşlarımızın, dövlət məmurlarının çox sağ olsun dəstəyi bizə. Allah hamısından razı olsun. Təbii, mühün üçün də müəyyən təşkilatçılıq lazımdır. Bu təşkilatçılığı da birinci növbədə dövlətimiz sağ olsun, Cənab Ali Baş Komandanımız sağ olsun. Biz əmin-amanlıq yaşayırıqsa, birinci növbədə şəhidlərimiz, ikinci növbədə ulu öndərimiz Heydər Əliyevin sayəsindədir ki, və onun qoyduğu siyasətdir ki, Müzəffər Ali Baş Komandanımız o siyasət ümumunda gedir. Biz bu gün də yani sağlamlığımızı itirsək də, bu gün də hər zaman dövlət başçımızın verdiyi hər an, hər an zaman hazırıq. Qeyd etmək istəyirəm ki, Kamal qardaşımız da qazidir. 44 günlük vətən müharibəsində 13 ildir hərbiçi. Hərbiçi olub 13 il, o cümlədən də 44 günlük vətən müharibəsində iştirak eləyibdir. Mən qısaca deyim də, yəni bu təşkilatçılığın təşəbbüskarı özün oldun. Bəli. Təbii qeyd etdin, bir günlərim sülh əmin-amanlıq içərisində yaşayırıqsa dəyər. Təbii 44 günlük vətən müharibəsində də Allah bütün şəhidlərimizə rəhmət eləsin, bütün şəhidlərin ruhu qarşısında baş əyirik, şəhidlərimizin atalarının, analarının, ailə üzvlərinin qarşısında baş əyirik. Onların ən azından bir günlərim burada az da olsa gönül toxluğu üçün böyük bir iş gördüm qardaş. Əvvəla öz adımdan dərin təşəkkür bildirirəm. Televiziyamızın bütün kollektiv adına sənə dərin təşəkkür bildirirəm. Bir günlərim insanlar var ki, həqiqətən də başı qarışıb bayrama, təbii o da bir milli adət-ənənədir, milli bayramdır. Amma bir günlərim onlar ki, əgər o bayramı nəzərə almayaraq gəlib burada böyük əziyyət çəkib, təbii adlarını çəkmək uzun olar. Hər kimin ki bu işdə, bugünkü bax o gördüyünüz kadrlarda əməyə keçibdirsə, mən onların hər birinə dərin təşəkkürümü bildirirəm. Və qeyd etmək istəyirəm ki, mən burada bir sıra dedin elə, özün də qeyd etdim, bir sıra həmi məmurları gördüm, həmi iş adamlarını gördüm. Çox şad olardı ki, təbii ki, bugünlərim burada cənab başçı da iştirak eləsin, yəqin müəyyən səbəblərə görə gəlmir. Amma bugünlərimiz burada sağ olsun, həqiqətən də el oğlu olaraq özünə ad qazanmış Gəncədə. Eldəniz müəllim burada oldu, bir sıra iş adamları burada oldu. Dönə-dönə vurğulamalıyıq ki, Dağlıq Qarabağın ən böyük ərazisi olan Kəlbəcər rayonu düşmənə müharibə vaxtı bir güllə atmadan düşmənə kapitan satdığını qol çəkdi. Ona da ki, bizim Azərbaycanın Ali Baş Komandanı Cənab İlham Əliyev sahibi oldu və tarixə düşdü bundan da. Bizim 44 Kəlbəcər olaraq da onu da demək istəyirəm ki, ən böyük istehkamlara da malik olan elə Kəlbəcər özüdür. Yəni güllə atmadan onların kapitan satdı. Hər bir dövlət başçısına sahibdir. O da bizim Azərbaycanın lideri və onun tarixə yazası qədər Sərkərdəmiz üçün. Bundan sonra bütün Azərbaycan xalqından elə istərdim ki, Azərbaycan elə Ali Baş Komandanı Sərkərdə kimi tanısında. Təşəkkür edirəm. Hamınızın, Cənab Ali Baş Komandanımızın, onun ailə üzvlərinin bayramını təbrik edirəm. Bütün Azərbaycan xalqının bayramını təbrik edirəm ki, gəlin şəhidlərimizi unutmayaq və tarix yazanlarımızda daim həmişə yad edək. Bu günlərim həqiqətən də elə bir zaman edək ki, insanların başını TikTok, sosial şəbəkələr o qədər qatıbdır ki, yəni ən azından bu bir təşviqdir. Kamalın təşəbbüskarlığından bugün həyata keçirilən tədbiri sabah başqa bir qardaşımız keçirər ki, təşviqdir bu. Qardaş, çox sağ ol, mən də minnətdaram, dərin təşəkkür edirəm. Sən də yəni bir qazi qardaşımız kimi Gəncəlilərlə hər zaman ürəyin döyünür. Bunun özümə təbii heç bir texniki vasitə deyil, telefonla çəkilir. Sağ olsun, qardaşımız da dəstək oldu. Ən şəffaf oldu ki, Allah sizdən də razı olsun. Bu günləri elə bir insanlar var ki, televiziya vasitə, adını çəkməyə ehtiyac yox, nədir, ehtiyac hakim olmaz. Televiziya vasitələri var ki, bu günləri evində bayram deyilirik, bəlkə ola bilər içində yaxşı insanlardır. Amma gərək bu günləri biz sizi kimi, çox sağ olun. Həm aparıcı deyim, həm kamerada çəkməyəm. Allah razı olsun. Xalq adamı. Allah sizdən razı olsun. Təşəkkür edirəm qardaşım. Allah səni qorusun. Çox sağ olun, minnətdaram. Mən də bütün Azərbaycan xalqının bayramı təbrik edirəm. Qeyd etdiyim kimi əvvəla şəhid ailələrini, daha sonra bütün xalqımızı. Çox sağ olun, minnətdaram. Allah razı olsun.